Zengilan rayonuna gelmişik. Yolumuz Laçın rayonunun adı. Yol boyunca Zengilan rayonunda da tedbirler var. Yine de azat edilmiş torbalarda torbaların berpası prosesi artık başlanmıştır. Burada Zengilan şehriydi. Burada artık biz olmuşuz. Yine de gelmişiz. Zengilan şehri dedi şehirler kimi demiyorlar ki tamamıyla düşman tarafından dağıtılmıştı. Bir neçe ev kalmıştı. Burada onların her bir hissesi yerleşirdi. Polis bölmesi yerleşirdi. Bir de ki hariçten gelen Ermeniler, kanunsuz burada yaşayan Ermeniler. Zengilan'ı bak bu güzel kurum, menfur düşme. Bütün şehirlerimizin baş planları hazırlanır. Təqdim edilecek, müzakirə edilecek. Ondan sonra bərpa işlərinə start veriləcək. Zengilan şəhərinin görüntüləri. Keçən dəfə Zengilan şəhərinə gələndə bu bayrağı mən ucaltdım. Burada. İcra edilecek. Bugün layihaya start verilir. Artık ilkin araştırmalar aparılıp bu dağılmış Ağalı kendini ve birinci berpa edilecek kent bu kent. Ne var ne var ne var? Parel balığı var. Parel. Kızıl tavlı. Vəsiçay Dövlət Təbiət Qoruğunda çınar ağaçlarını əkdik. Vəsiçay Qoruğu 1974-cü ildə bu Önder Heydər Əliyevin tapşırığı ilə yaradılmışdır və 100-dən çox hektar sahədə unikal çınar ağaçları orada dövlət tərəfindən qorunurdu. Bu unikal çınar ağaçları meşəsi idi. İşğaldan sonra mənfur düşmən çınarların böyük hissəsini kəsib, doğrayıb, talayıb və yandırıb. Erməni vandalizminin növbəti əlaməti idi. Və bugün Vəsiçay Təbiət Qoruğunun bərpasına start verildi. Biz bu qoruğu bərpa edəcəyik. Əlbəttə ki, burada kəsilmiş ağacların yaşı hardası 200-300 yaşa
yarışa beraber idi. Ancak Aral'da öz borcumuzun yetirdik, yerine getirdik. Belli zamanda Besit Çay'a, balıklara da bıraktık. Besit Çay da çok güzel çaydır. Ve ümumiyetçe bu bölge çaylarla zengindir. Perter Çay, Haçın Çay, Besit Çay, Bazar Çay, Hekeri Çayı ve diğer çaylar Azerbaycan halkına bundan sonra hizmet edecek. Menfur düşman Terter çayının sularını da işgal dönemünde kesmiştir. Ve bir neçe rayonumuzda 100 binden çok hektar toprak susuz kalmıştır. Bize karşı ekolojik terör törenidir. Bura Qubadlı rayonunun Xəndək kəndidir. Burada da şiddətli döyüşlər gedib. Düşməni ordumuz buradan qovaraq, məhv edərək bu əraziləri də azad etmişdir. Burada da düşmən qanunsuz olaraq məskunlaşmışdır. Belə şəraitdə yaşayıb. Baxın, görün. Bunların yaşadıkları evləri ilk damından artıq deyil. Mən deyəndə ki, bu vaxt işğal edilmiş torpaqlarda ermənilər səfalət içində yaşayırlar, bax, bunu nəzərdə tutun. Acılıq, səfalət, qanunsuzluq hökm sürürdü. Belə yollardan istifadə edin. Edəndən sonra çəkdik. Qubadlı rayonunun Muradxanlı kəndi və ermənilər burada yaşayıb. Buranı da dağıdıb. Bərpa işləri gedir. Bu da Həkəri kəndi. Həkəri kəndidir. Baxın. Nə gündədir? Baxın. Ermənilər bu İt damında yaşayıb, baxın. Bax. Erməni faşizminin əməlləri. Bütün dünya görsün bunları. Onların traktörü.
Urfa Sultanlı kendi. Dağıdılıb ama bazı evlerde düşmən kanunsuz məskunlaşma aparmışdır. Bu da hərbi cinayet sayılır. Bütün bu cinayetlere göre düşmən artık öz payını alıp cevabını verip beynəlxalq müştəvidə də cavabını verəcək. Bizim şanlı ordumuz bak bu yolla Laçın rayonuna geçmişdir və Laçın rayonunun bir neçə kəndini işğalçılardan azad etmişdir. Bu cümlədən Gülərür kəndinə tərəfindən işğalçılardan azad edilmişdir. Laçın rayonunun canlıq hissəsidir. Ordumuz işğalçılardan azad etmişdir. Şimal hissəsi isə Ermənistan kapitulyasiyasından sonra bizə qaytarıldı. Vadar kendi. Qubadlı rayonunun Yusufbəyli kəndi. Bu kənd də tamamilə düşmən tərəfindən dağıdılıb. Biz indi Laçın rayonuna gedirik. Laçın rayonunun Güləbilt kəndinə. Zəngilan rayonunda İkinci Ağalı kəndində olduq. Kəndin inkişafı ilə bağlı təqdimat edildi. Bir neçə aydan sonra İkinci Ağalı kəndinin yenidən qurulması prosesinə start veriləcək. Birinci bərpa olunacaq kənd olacaq və burada dağılıb və ağıllı kənd konsepsiyası əsasında ikinci ağalı kəndi olacaqdır. Eyni zamanda birinci və üçüncü ağalı kəndlərə qayıdacaq soydaşlarımız da eyni imkanlardan istifadə edəcək. Mərdanlı kəndin ərazisinə daxil oluruq. Günəş də çıxır. Yolumuzu işıqlandırır. Mən demişdim ki, azad edilmiş torpaqlarda bütün bərpa işləri ən yüksək səviyyədə təşkil olunacaq. Bütün bu dağılmış kəndləri biz bərpa edəcəyik. Baxın, mənfur düşmən bizim bütün yaşayış məntəqələrimizi nə günə salıb. Vanda
vandallar, barbarlar çal dövründe bütün bu binaları söküblerdi. Talayıblar, taşları uğrayıblar. Hamzını berpa edecek. Bu da Laçin rayonudur. Bu da Həkəri çayıdır. Yerində gözəl çayıdır. Çayımızı da düşmən işğal etmişdir, istismar etmişdir. Təbiətimizi də istismar etmişdir. Biz buna son qoyduq. Düşməni rədd etdik. Kendini de düşmen dağıdıp talan edip bir kəndinə girməyimizin səbəbi də qısa müddət ərzində inşa edilmiş su elektrik stansiyasının açılışıdır. Və bu layihə azad edilmiş torpaqlarda birinci elektrik stansiyası olacaq. Digər stansiyalar da tikiləcək. Su, günəş, külək enerjisindən istifadə edəcəyik bütün azad edilmiş torpaqlarda. Deyəcək ki, tədbirlər görülsün ki, 100 min hektar bugünə qədər suvarılmayan torpaqlara su verilsin. Beləliklə 6-7 rayonun kənd təsərrüfatı sahəsi daha sürətlə inkişaf edəcək, məhsuldarlıq artacaq, fermerlər, kəndçilər daha çox pul qazanacaq. Evləri də bərpa edəcəyik, təbiəti də bərpa edəcəyik. Səfərbər etmişdik və 7000 hektarda əkin işləri aparılmışdır. O əkin sahələrinə də baxacağım və bu ilin əkin sezonuna, əkin mövsümünə ardasa 20-25 min hektarda əkin işləri aparılacaq. Yəni biz vaxt itirmədən kənd təsərrüfatını dirçəldəcəyik. Və əlbəttə ki, azad edilmiş torpaqların kənd təsərrüfatı potensialı
çok büyüktür. Hardasa tahıl altında işgal dövründe en azı 90 bin hektar var idi ve işgalçılar bizim torbağımızdan da istifade edip kanunsuz gelirler elde etmiş. Buna da son koyuldu. Ve azat edilmiş torbağlarda hem bitkiçilik, meyveçilik, hayvandarlık süratle inşa edecek.